Birdən yaşamaq üçün insanın qidaya ehtiyacı var. Hər dəfə oturub dəndəzgahlı masa ətrafında qidalana bilmirik təəssüf ki. İş var, qaça-qaç var ora bura və bəzən ayaqüstü qidalardan istifadə eləmək məcburiyyətində qalırıq. Bəzi yerlərdə hazırlanan qidalarsa, belə baxanda yeməli görünsə də, əslində bir bəlkə də zəhərlənmə mənbəyidir. Tərkibində olanları bir kənara qoysaq, onların təqdim olunmasında nələr var, nələr. İndi getdik, çəkdik. Baxın ki, nələr yedik. Qeyri-gigiyenik və qeyri-sanitar şəraitdə olur. Bilinmir hansı yağda bişib. İnşallah, hey! Çəkilişi görüb, deyir ki, yox, çaşıb da indi. Paytaxtı pirəşki və digər xəmir məhsulları satılan bir sıra obyektlərdə sözün əsli mənasında antisanitariya hökum sürür. İşçilərin əllərində əlcəyi yoxdur, qab-qaşıq bərbat haldadır. Bu şəraiti görən bu yerlərdə nəsə aldığına peşman olur. Onlar da bunu alırlar və bunlar təsirlər olsun ki, insan səhhəti üçün çox böyük təhlükə kəsb eləyir. Bəlli bir prosesləri olmalıdır, yəni o prosedurlara diqqət olunmalıdır. Əhalinin sıx olduğu yerlərdə təşkil edilən bu dırnaqarası bazar təmizlik qaydalarından və tələblərdən xeyli uzaqdır. Ən əsas problem pirajı qızartmaq üçün istifadə edilən yağın tez-tez dəyişdirilməməsidir. Yağ bir neçə dəfə termik təsirə məruz qalır adətən. Yağ yanarsa, bu artıq kanserogendir. Kanserogen o deməkdir ki, xərçəng əmələ gətirən maddələr əmələ gəlir. Yanmış təsirə məruz qalmış yağda hazırlanan yeməklərin isə bura həm də peraşki daxildir. Verilməsi uşaqlara tamamilə yanlışdır. O yağı nə vaxtdan bir dəyişirsiniz? Hər gün səhər. Bir də sabah səhər dəyişirsiniz. Gün ərzində bir dəfə dəyişirsiniz. O yağ xarab olur axı. Onu pişirib satırsınız da, düzdür mü? Amma ziyan da axı insanlara. Yo, indi qaraldıqsa təzədən dəyişilir də. Pişirən bibidir, o deyir ki, mən gün əzib dəfə dəyişirəm. Bildim ya, pişirən bibidir, bibi özünü itirib də, çəkiliş görən kimi bibi özünü itirir olsa. Bəzən üzərində yazı olan kağızlara, qəzetlərə bükülür verilir. Bu isə tamamilə yəni, böyük bir yanlışdır. Həm gigiyenik baxımından doğru deyil, həm də ki, bu yazıların üzərində olan kimyəvi maddələrin qidaya qarışaraq zərər verməsinə səbəb ola bilər. Evdə də eləyirik, amma da o basa-basdır məcbur olur almağa. Pirajka yəndə verəm, çıxanca arada alıb yerim. Qida Təhlükəsizliyi Agentliyindən isə bildirildi ki, belə obyektlərə qarşı mütəmadi olaraq reydlər keçirilir. Fəaliyyətində yol verdiyi nöqsanlara görə bəzi obyektlər bağlanılır, bəzilərinə isə xəbərdarlıq edilir. Nizami metrosu ətrafında belə məsələlər olub, biz onu bağlamışıq. Yasamalı rayonunda bu cür məsələlər olub, biz onları həm inzibati məsuliyyətə cəlb etmişik, həmçinin də onların fəaliyyətinə qadağa qoyulub. Lakin elə məsələlər də olub ki, onlara biz vaxt vermişik. Qida Təhlükəsizliyi Agentliyinin nümayəndəsi onu da bildirdi ki, əgər vətəndaşlar hər hansı xoşagəlməz faktlara rast gələrsə, bu barədə agentliyin minüt qaynar xəttinə zəng edib məlumat verə bilərlər.